Rusiya dövlətində nəyim vardı, hamısını satıb gəldim Azərbaycana. Bu fikirlə də gördüm ki, mən özüm Dağistanda doğulmuş, Dərbənd rayonunda, Rukyal kəndində doğulmuş dedim. Həmi öz doğmalarıma yaxın Xaçmaz rayonunu seçdim. Getdim Xaçmaz rayonunda 100 hektar torpaq sahəsi arendəyə götürdüm. Orada başladım təsərrüfatla işlər görməyə. Xeyli vaxt keçən sonra mənə dedilər ki, Gülahmet müəllim, bu torpaqlar cəmaata çatmalıdır, bunu sən təhvil verməlisən. Mən orada çoxlu ziyanlara düşdüm, no, verdim, qaytardım torpaqlarım. Onun əvəzinə mənə dəniz kənarında torpaqlar verdilər, təklif etdilər. Bu torpaqların da bir ildən sonra problemi çıxdı. Dedilər ki, bu Xodaq balığa təhkim olunmuş torpaqlardır. Mən o vaxtı, bu 98-ci ildi, qərar verdim ki, gedim Xodaq balıq zavodla bir iş birliyi qurum. Getdim onun rəhbəri ilə, direktoru ilə tanış oldum. Dedim, belə gəlmişəm Rusiyadan, bu barlarda mənə bu torpaqları da verirlər, işləyirəm bir iş birliyində. Biz bir razılığa gəlib orada mən işləməyə başladım. Orayı da xeyli sərmayə yatırtdım, işlər görməyə başladım. Bir ildən sonra o direktoru işdən çıxartdılar. Mən də qaldım, dedim, indi təzə direktor gələcəkdi bu Xodaq balıq zavoduna. Mənim yenə problemlərim yaranacaqdı. Dedim, nə olum, qərar verdim ki, gedim özümə təqdim edim, bu təklif edim ki, mən bu işi bacarıram, mənə imkan verir. 99-cu ildə mən Xodaq balıq zavodunun direktoru oldum. Direktor oldum, məhsəni qəbul etdim. Məhsə çox pis vəziyyətdə idi, dağılmış, sükürmüş. Nəyim vardı, qalan pullarımı o zavoda xərclədim. İstədim oranı bərpa edim. 2001-ci ildə prezidentin sərəncamı ilə Xodaq balıq kombinatının məhsələri üzərləşməyə əlan etdilər. Orada da mən öz qərarımı verdim ki, zavodu həm özüm, həm kollektivlə birgə özəlləşdirəcəyik. Mənim aslanlıq problemlərim burada yarandı. Rəhmətlik prezident onun öz çıxışında söylədi ki, birinci özəlləşməyə gedən məsələləri kollektivə, onun rəhbərinə təklif olunmalıdır. Ondan sonra onlar ala bilməsələr, istəməsələr, başqa insanlara təklif etmək olar. Biz bu işdən ruhlanıb, öz qərarımızı verdik. Zavodu 100% özəlləşdirməyə, mən kollektivi topladım, onlara izah etdim ki, onların razılığını aldım ki, bu işi biz birgə görəcəyik. Özəlləşməyə 2001-ci ildə əlan etdilər. Biz birinci kollektivin 15%-ini, güzəşli satışını əldə etdik. İkinci etap o 55% hərraca çıxartılan çeyko hərracda. Onu əmlak komitəsi başladı uzatmağa. Bu çox 2 ilə yaxın müddət çəkdi. Mən də bir məhsənin rəhbəri kimi 2 gündən bir əmlak komitəsinə gəlib ki, bu işi tələsdirin, bu işi nəyə var, nə problem var, nəyimiz varsa söyləyin, axı biz işləmək istəyirik. Bunlar 2 il bizi uzatdılar, 2 ildən sonra heç nə demədən bizdən xəbərsiz hərraca çıxartdılar. Mən gəlim əmlak komitəsində söyləyəndə ki, axı siz bizi bildirməliydiniz. Bizim razılığımız olmadan niyə bu hərraca çıxartırsınız? Axı biz zavodu alan bizik.
Dedilər, belə məsləhət görülüb. Siz istəyirsinizsa, gedin o hərracda iştirak edin. Gördüm ki, bunlar bizə satmaq fikrində deyil, bizə hər tür manikidirlər, türədirlər. Elə oldu ki, mən kollektivi yığıb, gəlib hərracda iştirak etdik, böyük çətinliklərlə bizi oraya bıraxdılar. Mən kollektivlə birgə o hərraca çıxartılan 56.4% zavodun o aksiyona çıxartan hissəsini 11.054 dənə çək hərraca çıxartdım. Bunu hamısını toplayıb oraya təqdim edə bildim. Bunlar bunu qəbul etdilər. Qəbul etdilər. Çünki başqa bunların orca çıxış yolu yox idi. Buradan bizi kənara atmağa. Bu da bir həftə çəkdi. Bir həftədən sonra Mülkiyyət qəzətində əlan çıxdı ki, Xudat balıq zavodu 56.4% satılıb. Hər həcdə 75 nəfər iştirak edib. Mən də fikirləşdim ki biz bu zavoda uca sahibi olacaq. 3-4 gün keçdi, aksiyon mərkəzindən mənə zəng etdilər. Dilər Gülahməd müəllim, gəl, çeklərimi geri götür, sizin çeklərimiz qəbul olunmayıb. Mən telefonda söyləyirəm, niyə qəbul olunmayıb? Siz axı məndən qəbul etdiniz, hər tərəfdə dedim ki, yox, qəbul, dedim, yox, mən çekləri qəbul geri götürməyəcəyim. Onlar mənə başladılar hədələməyə, qorxutmağa ki, sən gəlib çeklərimi götürməsən, onlar çeklər batıb gedəcəkdi. Sən dedim, qoy, batıb getsin, ancaq mən çekləri götürməyəcəyim. Belə oldu, mən müraciət etdim Əmlak Komitəsinə, prezidentə, məktub yazdım ki, belə üzbaşınalıq verilmədi ki, ancaq heç bir nəticə əldə edə bilmədim. Xeyli vaxt keçən sonra Əmlak Komitəsi bu ucə 2004-cü il oldu. Onlar məni dəvət etdilər. Dedilər, Gülahməd müəllim, biz bilirik, sən iş adamıysan, düzgün yoldasan, ancaq sənə biz düzünü deyə bilmirdik bugünə kimi, indi sənə düzünü deyirik. Balıq məssələri Kemaləddin Heydərovdan aslıdır. Onun razılığı olmaya, biz onu sənə sata bilməzdik. Mən də qayıtıb onlara deyirəm, yaxşı bu 4-5 ildə siz mənə bunu niyə demədiniz? İndi 2001-ci, bu 2004 ildən sonra mənə bunu deyirsiniz ki, Xudat balıq zavodu, hamısı balıq zavodları Kemaləddin Heydərovdan asılıdır. Dedim, onda mən fikirləşərdim. Ya gedib mən Kemaləddinlə görüşüb, bu məsələyə bir aydınlıq gətirərdim, ya da çəkilib gedərdim. Ona baxmayaraq, dedim, yaxşı, mən öz fikrimi söyləyərəm. Səhərsi gün mən getdim Kömürük Komitəsinə. Özüm orada təqdim etdim. Keçmiş Xudat Balıq Zavudunun direktoru, həm indiki Xudat Balıq Səhəndər Cəmiyyətinin sədri Gülahmədov Gülahməd Nurməmmədov Kemaləddin Heydərovla görüşmək istəyir. Orada mənim danlılarımı qəbul etdilər, yazdılar telefonumu, hamısını. Dedilər, Gülahməd müəllim, biz sənə bir xəbər bildirərək, Kemaləddin müəllim sizi qəbul etmək istəsə, olsa, birbirlərə ki, çağırırıq. Hələ oldu ki, bir günlə, səhərsi gün mənə telefonda
zəng edib dedilər ki, Kəmaləddin müəllim sizə ilə danışmaq istəyir. Mən onlara söyləyirəm, dostlar, mən axı Kəmaləddin müəllim bilmirəm, mən Kəmaləddinlə danışacağım, kiminlə danışacağım, mən qabula yazılmışam. Dedilər, yox, trubkada gözləyir, danışdı. Mən salamlaşdım, çox belə səmimi, dedi Gülahmet müəllim, mən xəbərim var bu işlərdən, bu işlərdən, sən düz yoldasan, mənim sənin zavodunla heç bir interesim, əlaqəm yoxdur. Mənə düzdür, balıq nəslində bizə lazım olan zavodları almışıq, ancaq Xodat balıq zavodu bizə heç təklif də etmədi. Onda mən ona qayıtıb söylədim ki, mənə belə bir problemlər yaradı. Mən sizinlə 5 dəqiqədə olsa görüşmək istəyirəm. O qəbul etdi mənim nəyimi. Mən getdim, Kəmaləddin Heydarovla görüşdüm. Səmimi söhbətimiz oldu. Hər tərəfli mənim başıma getirən o problemləri ona söylədim. Biraz da tanışlığımız çıxdı. Tanışlığımız ondan oldu ki, yadına saldım. Mən 93-97-ci illərdə Bakı şəhərində Universal klubun rəhbəri idim. Orada da siz mənim pastayanlı klientlərimdən biriydiniz. Orada o da yadına saldı. Bizim söhbətimiz biraz da səmimi açıq oldu. Mən o dediklərimi ona deyən sonra dedi, bir dostumuz da yadına saldı ki, bir dostumuz da Əhəd Pur adında bir dostumuz da Xodat balığa görə mənə müraciət etmişdi. Ancaq mənə təklif etdi ki, bir gedib bu zavoda baxa qərazıları, ondan sonra bir qərar verərək də mənim nə köməyim sənə çata bilər olsa. Hələ oldu ki, mən 2 ay gözlədim, biz görüşə bilmədik, gedə baxa bilmədik. Sonra onun köməkçisi mənə zəng edib, söylədi ki, Gülahmet müəllim, Kəmaləddin müəllim deyir ki, qoy Gülahmet görüşsün Əhəd Purla. Mən bir həftə gözlədim ki, Əhəd Pur mənə zəng edəcək, görüşəcək, ancaq o baş tutmadı. Mən gəldim Əmlak Komitəsinə, Rüstəm Şahbazova mənim Kəmaləddinlə olan görüşümü danışdım, nə demişdi, hamısını çatdırdım. Bu Əhəd Purun adını çəkəndə onun sifətində dəyişiklik hiss etdim. O mənə söylədi ki, Gülahmet müəllim, mən rəhbərliyə təqdim edim, sənə bir söz deyəcək. Məni səhərsi gün çağırdılar, gəl Əhəd Purla görüşüb bir razılığa gəlin. Səhərsi gün mən saat 11-də gəldim Rüstəm Şahbazovun kabinətində, bir nəfəri gördüm, tanıdım görəndə, gördüm, söylədim, axı mənə Əhəd Pur lazımdır. Dedilər, yox, Əhəd Pur xarici vətəndaş, bu işlərdə iştirak etmək onun nəsi yoxdur. Bu onun nümayəndəsi, bunu ilə danışın. Bunu ilə danışın deyəndə, dedim, mən bunu ilə danışıb, neyəcəyim? Rüstəm Şahbazı mənə söz verdi. Razılığa gəlsəniz bu deyənlərlə. Qalan problemləri biz həll edəcəyik, hər şey olacaq. Dedim, yaxşı, eşidirəm. Eşidirəm, nə təklifdir? Onlar mənə dedilər, zavodun 30%-ni sənə biz almağa imkan yaradacaq bir şərtlə. Sən gedib aksiyondan qoyduğun çəkləri götürürsən, ondan sonra bu 30%-i sənə biz aksiyonda almağa imkan yaradarıq. Və mən də fikirləşdim, dedim, bunlarla uca başqa cürə nə eləməyə? Dedim, mən 30%-i razılaşaram o şərtlə ki, mən 30%-i alan sonra
biz iki dənə səhmdar cəmiyyəti yaradırıq. Həm mənim 30%-imə çatan payla, kollektivin payı ilə birgə bizim bir yerdə 43.4% edir. Bir dənə səhmdar cəmiyyəti yaradırıq. Qalan hissə sizin. Bunu biz razılaşdıq. Mənə Rüstəm Şahbazov təklif etdi. Hələsə get tezliklə çekləri götür. Dedim, yox, Rüstəm Şahbazov, mən sizə inanmıram. Mən çekləri aksiyondan götürərəm o vaxt ki, nə vaxt mən 30%-in sahibi olan sonra, 30%-in sahibi olmayaraq mənim çeklərim 2 ildən artıq orada yatıb qalıb, indi bir ayda, 2 ayda yatsa heç bir nəsə olmaz. Onlar mecbur qarşısında aksiyon naznaçit elədilər. Mən 30%-i aldım, onun sahibi oldum. Birinci Sabraniyanı keçirdik. Bu bürüşmə məsələsini də protokolda danışdıq. Ancaq bu bürüşməni bugünə kimi mən həll edə bilmirəm. Bunlar məni həm məhkəməyə verdilər, həm hədə qorxular gəldilər, böyük mənə orada ziyanlar vurdular. Bax, bu 13 iləm, 2005-ci ildən bugünə kimi mən öz payımı həm zavodun, həm mənim 56% çəkim orada yatıb qalıb, nəqdi ödəmiş 30%-in pulları, ancaq bunlar mənə heç bu zavodun ərazisinə də buraxmırlar. Mən açığı desə, Kemalettin Heydərova güvəndim onun səmimi söhbətindən sonra. Ona görə də bugünə kimi mən fikirləşirdim ki, Kemalettin yox, burada bu Kərəm Həsənov, Rüstəm Şahbazov, Mehmaşah Həsənov, bu Əhəd Pol komandası. İndi ona görə də bugün indi mən Kemalettin Heydərovun da adını çəkmək istəyirəm. Onlar bugünə kimi də deyirlər, bizlik deyil, bu Kemalettinlikdir. Ona yəni, görə, o adın çəkdiyi şəxslərdir ki, Kemalettin Heydərov. Mən Əhəd Purla 13 il görüşə bilmədim, ancaq bu yaxınlar... Əhəd Pul Kemalettin Heydərovu nəyə sayılırdı? Əhəd Pur Kemalettinin bir dostu kimi, o dost kimi, o bilmirəm onu ortağıdır, nədirsə, o mənə söylədi ki, dostumuz Əhəd Pur adında, indi mən gördüklərimi, eşitdiklərimdən bilirəm, onların bir iş birliyi var. Amma sizə də bildirdilər ki, Əhəd Pur xarici vətəndaşdır. Bəli, Əhəd Pur ingilis vətəndaşı, ancaq İranlı. Mən onu bir erməni kimi qəbul edirəm. Onun özü Azərbaycanca danışsa da, mən yani hələ bilirəm ki, o İngiliz vətəndaşı sizin obyektivizi almaq, belə deyək ki, alıbdır. Yani onu... Bəli, onun adından. Adı alıblar, bunu da Mehmanşah, onun o dediyi ki, onun nümayəndəsi, onun adına Azevko firmasına aformit edib. Bunun əmlak komitəsi çox gözəl bilir bu edən öz cinayətlərini, öz əməllərini. Bir xudat balıq səhmdar cəmiyyətini yox, onlar həmi Mingəçevir zavodunu, həmi Lenkaran balıq zavodunu, həmi Astara balıq zavodunu, bir neçə zavodları bu Mehmanşah Həsanovun bu Azevko firmasına, onun da arxasında indi deyirlər hamısı Kemalettin Heydərovdur. Mənim indi biz Kanal 13 internet televiziya vasitəsilə bir sahibkar olaraq, iş adamı olaraq nə müraciət eləmək istəyirsiniz, sonunda kimlərə müraciət eləmək istəyirsiniz? Bu baş vermiş xoşa gəlməz hadisə ilə bağlı bilə. Mənim bugün yaranmış bu vəziyyətdən birinci Mehriban Əliyeva vice-prezident təyin olan sonra özümə qərar verdim ki, müraciət edeyim. Sonra dedilər ki, hələlik gözlə dəyişikliklər olacaq idi. İndi mənim ən asnalı bizim prezidentimiz təzə seçilmiş, hörmətli
İlham Əliyev. Hər çıxışlarında mən qulaq asıram, sahibkarlara büyük kömək, yardım edin, onlara imkan verin, işləsinlər, investorlar cəlb etsinlər. O görüşlərə görə mən biraz ruhlanıb. İndi bizim prezidentimizə müraciət edirəm ki, mənim bu 15 ildə mənim başıma gətirən bu faciələri, bu işləri, bu indi o məmurların da adlarını ona görə çəkirəm ki, birinci Kərəm Əsənov, Rüstəm Şahbazov, Kemaləddin Heydərov, indi onların əlaltıları Əhəd Pur, Mehmanşah kimisilər mənə bu problemləri bugünə kimi yaradırlar. Mənim bir xahişim, bir vətəndaş kimi, mən birinci gəlib Azərbaycan vətəndaşlığı qəbul etmişəm. Mən Azərbaycan vətəndaşı deyildim. Mən bir Azərbaycanlı kimi, bir Türk kimi vətənpərvərlik göstərib, həmi özüm, ailəmi Azərbaycana gətirib Azərbaycan vətəndaşı etdim. Nəyim vardı, hamısını buraya qoydum. Mən bugün, indi bu böyük çətinliklərin içərisində məcbur qarşısındayım. Televizora çıxıb, bu mənim yaranmış problemlərimi çatdırıb bizim hörmətli rəhbərlərimizə, prezidentimizə, vice prezidentimizə, başqa strukturlara ki, kimin bu işə aidiyyatı var, mənim bu yaranmış problemimi həll etsinlər. Mənim bugün tələbim və mənim başıma keçənlər dedi ki, mənim o 30% mən qanunu aform etdiyimə mənə imkan versinlər ki, mən ayırım, iş görüm, iş yerləri açım, investorlar getirim. Mənim çoxlu investorum var idi. Sənədlər qaydasında deyil deyə mən bugünə kimi bu işləri qaydasına qoya bilməmişəm. İndi bir də hörmətli prezidentimizi birinci təbrik edirəm. İkinci ondan xahiş edirəm ki, bu bizim problemlərimizə bir qayğı ilə yanaşsın.